O verin. Azərbaycan hərbçilərinə hücum təşkil edən erməni silahlıları qaldıqları vaqonları tərk etmək məcburiyyətində qalıb. Kütləvi informasiya vasitələrində verilən məlumata görə erməni hərbçilər yalnız silahlarını götürərək qaldıqları vaqonu boşaldıblar. Qeyd edək ki, 44 günlük vətən müharibəsində xeyli sayda canlı qüvvə itirən erməni ordusunda əskər çatışmazlığı açıq-aşkar hiss olunur. Əskərlərin böyük hissəsinin qoca və ahıllardan ibarət olması bunu deməyə əsas verir. O verin. Çabiret, çabiret, çabiret. Yıkın onları böyle. Haydi başla.